Xeyr. Sözünü pozitivizm deyirsiniz. Siz niyə bizim... Xanım, hər öz işin görməlidir. Siz bizim işimizi pozitivizm. Siz təqdim etmirsiniz bizə. Xanım, sizə vəsiqəni təqdim etdikdə baxın. Baxın, bax vəsiqə. Siz çəkiliş haqqında icazəniz var. Xanım, biz mətbuatdan gəlmişik. Yox. Bir dənə biz onu izah edeyim, biz sizə geri problem yoxdur. Siz ümumiyyətlə bilirsiniz qanunları. Mən qarşılaşmışam. Burada seçki qutusunda eni çox geçədir. Ha burada məsəl üçün bülten atmaq olar. O standartla dair olan. Sizə kim icazə verir bu boyda qutunu çəkə bilərsiniz? Çəkə bilməzsiniz axı. Niyə çəkə bilmirsiniz? Sizə təlimatı pozmayın da. Gəlin bir-birimiz təlimat. Hal-hazırda saat. Hal-hazırda saat 12:54-dür. Bəli. Neçə nəfər iştirak edib seçkidə? Qeydiyyat var. 200 nəfər, 5 nəfər var. Orada çoxlu sayda bülten var. Demək olar ki, qutunun biri dolub. Bəs burada qeydiyyat var. Çəkin də yaxşı. Qeydiyyat var burada. Göstərə bilərsiniz neçə nəfər iştirak edir? İndi hər səhifədə var. Baxa bilərik? Yox, sizin icazəniz yoxdur onlara hara keçib baxırsınız. Siz oraları hara keçə bilərsiniz axı? Hara keçir say olar. Siz təlimatı pozmayın da çox xahiş edirəm. Bəs heç kim yoxdur axı? Niyə vətəndaşlar gəlir? Niyə yoxdur vətəndaş? Bu deyir müşahidəçilərdən soruşun. Soruşun müşahidəçilərdən də. Əlinizdə nömrələri olur ki, misal üçün, 0-dan 300-ə kim yazılır tutalım. 0-dan 300-ə kim yazılır və 0-dan 300-ə kim eksil. Mən də müşahidəçidən soruşuram da. Müştəqin insandır. Siyahı verilməyib, bizə müşahidə verilməyib. Siyahı sizə niyə verilməyib? Hər hansısa bir seçki pozuntusu ilə rastlaşmışsınız? Yox, rastlaşmamışsınız, xeyr. İş müşahidə eləmişik, ancaq rastlaşmışsınız, pozuntuya yol verilməyib. Biz təqdim etmişik özümüzü, xanım. Mirzəyev Təbriz, Mirzəyev Təbriz, Top TV, Qəhrəmanlıq Nurlan kanalı olduğu üçün. Biz özümüzü təqdim etmişik. Göstərmir, təqdim eləmək. Xanım, əlinizdə bir preskart. Preskart əlinizdədir. Əlinizdə ki, nədir? Əlinizdədir, bu sizin MSK-də çəkiliş edəcəyiniz. Xanım, biz jurnalistik, mətbuatdan gəlmişik, xanım. Xanım, elə şey yoxdur. MSK-dan belə bir şey nahar fasiləsidir, bilirsiniz ki, hamı dəqiqə nahar fasiləsidir. Cazı olar bizə iki çıxırıq. Bəs baxmaq olar, neçə nəfər gəlib gedir? Siz onlara baxa bilərsiniz ki, baxa bilərsiniz. Xanım, siz burada şəffaflıqdan söhbət gedir, biz... Şəffafdır, hər şey, gedin müşahidəçilərdən. Şəffafdır, tamam da, baxaq da neçə nəfər gəlir? Müşahidəçilərdən soruşun. Xanım, müşahidəçilər burada durur. Biz demirik ki, şəffaf deyil, hal-hazırda, bax, vətəndaşlar da gəlmir, boşluqdur. Zəhmət olmasa, göstərə... Zəhmət olmasa, göstərə bilərsinizmi neçə nəfər gəlib, bax, o qeydiyyatdan keçib burada. O siyahını göstərə bilərsiniz, buletin doludur çünki burada, qutu doludur. Siyahı bir yerdə olmur ki, 4 yerdə siyahı... Tamam da göstərin xanım, neçə nəfər? Göstərə bilmərəm axı sizə. Bu səhifədə var, o səhifədə... Heç kim yazılmıyor bax heç burada. Var, bu səhifədə yoxdur, bu səhifədə xanım, yoxdur axı. Bu səhifədə var. Xanım, yoxdur, heç birisi yoxdur. Boşdur, göstərə bilərsiniz haradadır. Var, ayrı var. Harada var? Var, səhifələrdə var. Qutu demək olarımızda kimdir bu? Amma boşdur, demək. Göstərin də, göstərin də, yəni biz yalan... Xanım, var göstərin, vərəyinin göstərin haradadır? Bəli? Bu qədər vərəq var. Yoxda sizin qarşınızda da bu vərəqlər. Hamısı ağab bağlı, bax, heç birisi yazılmayıb. Heç birisi yazılmayıb, amma qutular doludur. Yazılıb, hayç edir. Yazılıbsa göstərin. Mən hamısını... Niyə göstərmirsiniz? Səhifələri açıb sizə göstərə bilmərəm ki. Mənim işim gücüm bir dənə sizləndir. Bir dənə vətəndaş olur. İndi gəldi vətəndaş. Yox, biz mani olmuruq. Biz nəzarət edirik, mani olmuruq. Biz çəkici işimizi görürük. Bax, sizin üçün şərait yaratmışıq. Aydındır xanım, amma siz göstərin oradakı neçə nəfər indiyə qədər gəlir. Olar. Oğlum, bax, şərait yaratmışıq. Keçin, stol da verin, oturun müşahidə edin. Görün biz nəyinə məşğuluq. Standartları cavab vermir. O qədər boyda deşik olur. Qutuda. Yaxşı olsun. Məntiqə niyə siyahını göstərməkdən göstərmək istəmirsiniz? Mən siyahını göstərməkdən çətin içəmirəm. Bax, gördünüz siz bizim... Yox, əgər problem yoxsa, hər şey şəffafsa, siz də mətbuata deyin ki, bax, budur. Filan qədər adam gəlib, bax, bu burada siyahı, bu da... Siz mali olursunuz, gördünüz, o da gördü, skandal var, çıxdı, getdi.
Birazdan fırlanıb gələcək. Xanım, burada skandal yoxdur bu. Ha. Biz mətbuatdan gəlmişik. Siz də zəhmət deyilsə, mümkündürsə, şəffaflıqla bağlı. Siz də göstərin ki, keçin oturun orada. Mən sizə şərait yaratmışam, ay oğlan. Keçin əyləşin orada. Qanuna tabe deyin. Aydındır xanım. Qanuna tabe isə siz də göstərin ki, xahiş edirik. Göstərin ki, bax bu qutu dolub. Sizə sənət göstərməyə səlahiyyətim çatmır. Siz də qaydaları xahiş edin. Bura gələndə yaxşı öyrənin ki, mən sizə sənət göstərim. Aydındır, amma hər kəsin qarşısındakı vərəqlər ağafaq qalır. Mənim öz təlimatım var. Sizə öz təlimatınız. Yaxşı, bizim mənə də öz təlimatım var. Ədəliyidir. Sansı ki Sizə necə mane olur? Nə edirik? İndi əyləşin orada. Əyləşin, oturun, baxın da. Yox, biz nə edirik sizə? Biz çeşişimizi eləyirik, işimizi görürük. Ay oğlan, keçin ora, stol var da, əyləşin, müşayiət edir də. Demirsiniz biz çəkilişdən gəlmişik. Əyləşin, baxın da, mənə deyirəm. Keçin, əyləşin, baxın. Sizə mane olur? Bəs siz çəkdiyimiz çəkmişik, tarz içi yox. Bu aldım, sağ olun. Təbii ki. Siz birini verir miyiniz bizə bura gəl? 300 dəfə verdi, yəni. Yox, siz birini aldıq, biriniz aldıq, biriniz ala bilmək. Gözü görək. Çünki girənlər skandalla başlamışsınız. Biz işimizə mani olursunuz. Mən bir dənə sizdən burada işləmirəm. Mən burada sizlərdən insanın qarşıda. Onu bizim kimi müşahidəçisən, düzdür. Niyə siyana almadın? Hə, bəlkə sən niyə deyirsən? Səhiyə almadım. Mən dedim. Biz vermişik o sağ. Mən dedim də bir nəfərin pres kartını götürüb ikincini istəmir axı. Niyə almadın? Şəxsi dəstəklərini göstərdilər. Göstərirlər əllərini, barmaqlarını ilə. Biz müşahidə edirik burdan görə. Artıq əsas şey olmaz. Hə, niyə siyahı alsın? Gəldi işləndə siyahı yoxdur. Məndə siyahı olmalıdır axı. Siz hansınız? Top TV. Yox, boyda mən televizor seçirəm. İndi siz nahar fasiləsi vaxtı gəlmisiniz bizə İraq ortaya? Yox, deyirəm, ortaya kimi boşda verə bilər. Nahar fasiləsi gəlib bizə. Niyə boşdur? Qutumuzda var ki, nə qədər nahar fasiləsi. Bu istirahət hamı evindədir. Yəqin ki, Amerikadan sonra gələcək. Səhər nə gəlib? Olar, ya axşama qədər qalar burada, problem deyil. Mən nə deyirəm sizə, oturun axşama qədər. Biz sizə nə deyirik, mani olmuruq ki, amma sizə bizim işimizə mani olmuruq. Yox, qəti yox. Sizə bizim işimizi pozur, çıxış oradan. Növbəti məntəqəyə girək. Çıxışımız oradandır, xayiş edirəm. Olur, çox sağ ol. Buyurun. Cəmiyyət olmasa, siz bayrına dayanmayın. Biz mətbuatdan gəlmişik, bax, özümüzü təqdim edirik. Qanyalar ehtiyatlı olmalı. Bizi niyə icazə vermişsiniz təqdim edirik? Sizin vəsiqəniz olmalı da. Təqdim edirik, bax, bizim vəsiqəmizdir. Siz nə deyirik ki? Siz dediniz ki, çıxın şuna. Yox, telefonla olmaz axı, biz icazə vermirlər. Biz mətbuatdan gəlmişik, çəkdik. Kim icazə vermir? Kim icazə vermir? Sizin vəsiqəniz anlamədə yazılır. Xanım, vəsiqəmiz əlinizdədir. Yox, bu haranı vəsiqəsidir? Oxuya bilmirsiniz, xanım. Azərbaycan apasını bilirsiniz? Çox sağ ol, müəllim əmmə. Sən kimlər? Onu oxuyayım da. Təşkürlər. Aktivliyi necədir burada? Sessizlər gəlirmi? Lazım qeydiyyətdə. Aktivliyi necədir burada? Sessizlər... Aktivliyi orta. Orta. Nə yaxşıdır, nə pisdir, orta. O yaxşı son inci siyazı var. Aldı, neçə dən məntəqə gəzirdi və birinci dək görəm ki, inci istə yazılır. Yəqin xanım inci istəməzdim. O bir məntəqələrdə də çəyirdi. Buradakilər hamısı müəllim doğurum, ancaq sən məni təhqir elə. Saat 13 var. 13 var. Allah, 5 bilməz. Siz deyiz, qardaş.
Demək olar ki, seçki qutusunun biri dolub. Siyahı var, səs verim. Siyahdan keçir. Bizim siyahlara bax. Ümumiyyətlə, yox. Mən sizə sual verirəm ki, neçə nəfər gəlib ümumiyyətlə? Biz hələ bilmirik siyahımızdan saymağı bizə axşam verilir. Bu seçkinin qanunları var. Müşahidəsi kimdir? Əlim məcəlləsi var. Siz, seçki nə zamandan bəri müşahidə edirsiniz? Başlayanlar. Təxminən neçə nəfər gəlib? Siz qeydiyyatı almışsınızmı? Ən azından bir siyah olaraq yazmışsınız rəqəm olaraq neçə nəfər gəlib? Şəhidiniz qeyd oldu. Biz qovuşmuşsunuz. Biz axşama kimi bəlkə oturacaq burada. Mən üstüdən burada oturam axşama kimi, olmaz. Xoş gəlmişsiniz. Gödünüz, gödünüz, həm deyirsiniz, xoş gəlmişsiniz, həm deyirsiniz, gedin. Ay valla, sizin indi çox şeylərə müdaxilə eləməyi... Biz heç nəyə müdaxilə etməyirik. Biz öz işimizi görürük. Siz öz işinizi görürsünüz, biz də öz işimizi. Kamerada ola bilər, evdə kisi var. Telefonla olmaz axı çəkilir. Niyə olmur? Olmaz telefonla. Ancaq kameran olar. Siyahıya almışsınız mı, neçə nəfər gəlir? Kamera. Qutu açılanda, siyahı siyasından... Onu hələ axşam qərar veriləcək. Nə tez onu bilmək istəyirsiniz ki siz? Yox, xanım, elə biz şəffaflıq, bax şəffaflıq olsun. Xanım, bu saata qədər ola bilər ki, bir 70 nəfər, 80 nəfər ola. O tərəfə baxdım. Xanım, olmaz mı ki siz şəffaflıq üçün deyəsiniz ki, baxın, buletin dolub. Biz qeyd eləmişik, bax, falan-falan aldılar. Yox, biri dolub da, o ki, demək olar. Amma biz ən azı yarım saatdir burada, bir nəfər gəlib səs verməyib hələ ki. Xanım, siz qeyd eləmişsinizmi, neçə nəfər gəlib indiyə qədər? Siz müşahidəsi deyilsiniz? Müşahidəsi sizsiniz? Bəs nə qeyd eləməmişsiniz? Mən gəlib, baxdım, müşahidə edirəm. Qarqda mən niyə qeyd eləyirəm? İstəsəm qeyd eləyirəm, istəsəm. Biz sizi qeyd edərik. Təşəkkür edirəm. Sizi qeyd edərik. Sonra nə istəyirsiniz? Sonra çayımız var, çörəyimiz var, yiyə bilərsiniz, qonaq ola bilərsiniz. Allah. Çöçündə də məni ki, burada nə var? Nə istəyirsiniz? Nə istəyirsiniz? Bayaq bir 9 sayıda bir yerdə 3 nəfər dayanmışdı, onu da görüntüyə almışıq. 3 nəfər bir yerə girmişdi. Nə təhlükə verir? Kabin ya. Ha, bir kabin. Yox, oğlum, biz kalın. De ona narazıyız. Elə hər şey əmək məcəlləsi, seçki məcəlləsinə uyğun olaraq. Aparılmalıdır. Biz də indi kimi seçki nəzərdə uzun olaraq... Siz gələ yaxşı,